anonsunu verdiyimiz kimi Şuşa Xankəndi yolunda aksiyanın ikinci ayı tamam olur. Bu barədə də son məlumatları almağa çalışacağıq. Müxbirimiz Rahim Əkrəmoğlu hazırda bizi canlı bağlantıda gözləyir. Rahim salamlayırıq. Sənə hər vaxtın xeyir. Salam Şəhriyar, hər vaxtınız xeyir. Sevmək istəyirəm. Seviyorum. Məsələn hissədə kainat və mühəndis yar. Artıq 63 gündür ki, tam çox üzr istəyirəm. Baxmayaraq ikinci ayda insanlar tam şəkildə eyni enerji ilə aksiyalarını davam etdirdilər, şüarlarını səsləndirdilər. Amma mən o informasiyanı ala bilmirəm. Çox xahiş edəcəm, bir qədər şüarların səsləndirildiyi ərazidən uzaqlaşasan, verdiyin informasiyada bizə tam şəkildə, dəqiq formada çatmış olsun rutinlərdən çıxmaq məncə eticə yoxdur. Rəsmimizə xahiş edəcəm. Yəni bu barədə Rahim bizə informasiyanı verdikcə hər yerindəcə prosesləri izləyək. Rahim eşidirsənmü? Bəli. Sərvətə dayaq. Bir qədər xahiş edəcəm. Ərazidən uzaqlaşmasını xahiş edəcəm Azərbaycan çünki tam olaraq informasiyanı Azərbaycan ala bilmirik şüarlar səbəbiylə. Azərbaycan milləti Salam haşam, bəli, aksiya e, gələn kimi davam edir və humanitar nəqliyyat vasitələrinin sayında da artıq e, əvvəlki vaxtlarla müqayisədə artımlar var. Baxmayaraq ki, son günlərdə hava şəraiti ilə əlaqədar yolların buz bağlaması səbəbindən yaxınlaşan e, yaxınlaşan bəli, nəqliyyat vasitələrinin sayında azlıq var idi, ancaq e, acaq bəli, artıq yollar da e, hərəkət bərpa olunur və e, nəqliyyat vasitələri rahatlıqla axı arasına yaxınlaşır uar və təbiq axı səhnəslə məhiyyəti də bir daha ortaya qoyularaq axı arasından onların sərbəst və təhlükəsiz keçidi mütləq təmin olunur. Ə, qeyd etdim ki, bəli bu tarixi və mühüm missiyanı yerinə yetirən bəs bu ekofəallar fasiləsiz olaraq öz yerlərindədildər və daim şüarlar səsləndirirlər. Yəni onlar bir dəqiqə olsun belə, bir an olsun belə yəni fasilə vermirlər və yorulmurlar və hər ötən gün onların səsi daha da yüksək çıxır. Biz bunu hər gün müşahidə edirik və Təbii ki, qeyd etdiyimiz kimi nəqliyyat vasitələrinin sərbəst hərəkətini də təmin edirlər. Bu da bir daha ondan xəbər verir ki, aksiya dinç xarakterlidir və heç bir halda yolun bağlanması, Xankəndi istiqamətinin blokadada olması ilə bağlı bir məna olaraq söhbət gedə bilməz. Biz həm də müşahidələrimizdə son günlər onu görürük ki, Beynəlxalq Qızıl Xaç Komitəsindən məxsus olan ə, nəqliyyat vasitələri məhz bu komitə ə, son zamanlar ə, canfəşanlıq göstərir bu yolda. Ə, əvvəllər əgər ə, bir Həftə ərzində məsələn 2-3 dəfə bu yoldan ə, keçirdilərsə, artıq demək olar ki, onların hər gün keçidi müşahidə olunur. Hər iki istiqamətə və həm də onlar müşahidə edir ki, Xankəndi istiqamətindən Ermənistan istiqamətinə ə, apardıqları məsmülki erməylləri aparırlar və ə, geridə qaytarırlar. Yəni mütəmadi olaraq bu tipli gedişlər bu yolda müşahidə olunur. Həmçinin Rusiyə sülh məramlarına məxsus həm minik, həm təminat təchizat avtomobilləri mütəmadi olaraq hər gün demək olar ki, bu yoldan keçir. Yəni o bu gün olmasın ki bu yoldan humanitar dəyqiyyət fəaliyyəti keçməsin. Yəni havanın baxmayaraq ki, Xankəndi istiqamətində ə, yolu, yolun bir hissəsi tamamilə buz bağlamışdı. Artıq Rusiya sülh məramlı kontingenti də həmin yolu buzdan təmizlədi və hərəkət ə, tamamilə bərpa olundu. Bu gündə bu gündə bəli Rusiya sülh məramlılarına məxsus, məxsus monitoringü də əsasən olaraq sülh məramlılara məxsus avtomobilləri də xatırladardın çox qısa. Nə qədər avtomobil hərəkət etdi? Bəli, bu gün də, bəli, bu gün də səhər saatlarında Süleymanlı kontinentədən məxsus olan altı nəqliyyat vasitəsi Xankəndindən çıxıb və Laçın istiqamətinə hərəkət edib. Bu dəqiqə olan məlumatlar bunlardır, Şəhla. Təşəkkür edirəm İbrahim, minnətdaram bizə bölgədəki son vəziyyəti çatdırdığın üçün. Şəxankənd yolunda keçirilən aksiyanın ikinci ayı tamam olur və Rahim çox önəmli bir məqama toxundu ki, son günlər Qırmızı Xaç Komitəsinin məxsus olan avtomobillərin hərəkətinin intensivliyinin şahidi oluruq. Nədən xəbər verir? Nəzərə alsa ki, humanitar məqsədlər üçün açıqdır tibbi məqsədlər çündə həmin yol açıqdır. Sadəcə yolux və roçuların daşınmaması üçün daşınması üçün açıqdır. Silah sursatın daşınması üçün açıq deyil və bu istiqamətdə də əslində aksiya məqsədinə çatmış olur. 2 e, ay tamam oldu. Bəs e, hələ də Azərbaycanın tələbləri niyə qarşılanmır? Bu sualı cavab axtaracağı siyasi şərhçi Oktay Qasımov bizi canlı bağlantıda gözləyir.